mənzərəyə bax dəyərli izləyicilər. Adam promo stres atır da yəni. Belə bir yerdə evin var, düşürsən aşağı, atı çapırsan, iki kuruq edirsən, bütün stresini atırsan. Düz gördüyünüz kimi cıdır açılığı mərkəzdə yeni tikili binadadır. Minimalizm bir mənzildir. 68 kvadrat. 175 min manata satılır. Binaya kurça verilir. Yani kim alsa kurça da ala bilər. Bu mətbəx hissəsidir. Mətbəx mebeli yığılı. Belə bir sürtməli qapı ilə. Eyvanı da gördünüz. Burada paltar şıqapı. Bu elektronikaların hamısı qoyulub bu mənzildə. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmuyor. Buradan dəhlizidir mənzili. Burada da belə paltar şıqaplarını yığılırlar. İstif oldu, girəcək. Bura qonumlu hamam otağıdır. Aksesuarlar qoyulub. Bina çox qəşəng binadır, kilitli filan var. Bura zalıdır mənzili. Yəni, daha doğrusu zal deyil, bura yataq otağıdır. Zal mətbəxlə bir yerdəyidir. Burada da iki pəncərə var, bu da açılıq mərkəzində, bu yataq otağıda. Böyük sahibi Türkiyədə yaşadığına görə evin təmirini, yəni Türk İstanbul evləri kimi eləyib. Məsəl üçün, yatağı böyük eləyib, bir də mətbəxi də böyük eləyib. Buradan da yenə baxır açılıq mərkəzinə. Kimə maraqlı saat çağır bizdədir, əlavə satan üçün 75 min manata deyirlər, göstərək.